Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev rayonun Vəlbələ kəndində yeni inşa olunan məktəbin tikintisi ilə tanış olub. Şəkilləri sosial şəbəkə hesabında Bumerang TV-nin rəhbəri Elçin Rəhimzadə paylaşıb. Məlumata görə tikinti ilə bağlı tövsiyələrini verən icra başçısı bahalı ayaqqabılarının batmaması üçün tapşırıq da verib. Belə ki, icra başçısının ayağının altına qırmızı xalı sərilməsə də taxta parçası sərilib. Yaşasın xan deyə İlçin Rəhimzadə vurğulayıb.